tarix müəllimdən bir sevgi, ötən veriliş nəsə ala bilmədik. Müəyyən səbəblər var idi sevgi haqqında. Deyirəm, bəlkə bizə kömək eləyəsiniz. Yusuf bəy, mən inanıram ki, bugünkü verişimizdə, bayram abu havalı bugünkü verişimizdə tarix müəllim o sevgidən ala biləcəyimiz şeiri baxmaq. Hiss elədin bunu? Bəli. 6-cı his, 9, o dəfə səhv oldu. 9-cu his, 6-cı his. Hələlik 6. 9, 6-cı his. O hiss elədisə buyuraq. Görək bu dəfə tarix müəllim, gözəl bir şeiri alaq sizdən müəllim. Təşəkkür edirəm, minnətdarım bildirirəm sizə bir daha və bütün izləyiciləri yenə salamlayıram. Əlbəttə, bütün mahnılarda var bu məhəbbət, bu sevgi. Allahdan arzu edirəm ki, növbəti ilimizdə elə məhəbbət dolu günlər yaşasınlar. Amin. Amma çox yox da, yəni hərə öz istədiyini sevsin, bəli, öz yarından kifayətlənsin. Bəli, bəli. Bu yaxınlarda 60 illiyini qeyd elədilər Uca Dağlar qoynunda Sakit İlkinin bir şeirini ifadə eləmək istəyirəm. Onun yubileyinə gedə bilmədim. Və çox sayıda tamaşaçıların xahişi ilə də o şeiri tamaşaçılarım üçün istəyirəm ifa edeyim. Buyuraq. Bu arada Instagram səhifəmizlə əlaqə saxlaya bilərsiniz bu mikrofonla zəhmət olmasa. Buyuraq dəyərli dostlar. Hardandır taledə bu qədər acıq? Atdım bu həsrətin közünə məni. Əgər bilirdinsə, ayrılacaq. Niyə öyrədirdin özünə məni? Hicran bizim üçün də olar, bilirdim. Bu candan ayrılır qollar, bilirdim. Haçalıb budaqdı yollar, bilirdin. Niyə öyrədirdin özünə məni? İndi nə deyirsən bu ağır qəmə? Gülüm, gülüm, sevindin mi gözümdə nəmə? Sənsiz ömr etmək zülümmüş mənə. Niyə öyrədirdin özünə məni? Bilmirəm, bilmirəm kösovam, ya odam indi. Sənə doğmayam mı, ya yadam indi. Sevgisi ağlayan dünyaya indi. Niyə öyrədirdin özünə məni? Yollar dumandısa, yollar qardısa, məndən bir özgəsi sənə yardısa, bu eşqin, bu eşqin bu qədər ömrü vardısa, niyə öyrədirdin özünə məni? Demə sakit ilkin, çağlayırsansız. Dağlarda gözünü dağlayırsansız, sinəmdə, sinəmdə bir sevgi ağlayırsansız. Niyə öyrədirdin özünə məni? Niyə öyrədirdin özünə məni? Özünə məni. Səs, təşəkkürlər, səs tembrindən hissəyiz. Amma mən bir balaca da Nurəddin Mehdi xanımın bizim dəyərli aktyorumuzun səsinə bənzədim. Deyiblərmi tarixmə? Çox gözəl, çox gözəl şeir söylədi. Mən burada axtarırdım incə belim, yenə əsmək.